Salam, Muammə Xəbərlər verilişinin saat 15.00 için olan Azərbaycan dilli buraxılışı efirdədir. Stüdyoda sizin için Nina Paşayeva işləyir. Bugündən Avropa Çempionatı başlayır. Almanya ve Şotlandiya yığmalarının karşılaşacağı Avro 2024'ün açılış maçı Tbilisi vaxtı ilə saat 23.00'da keçiriləcək. Gürcistan millisinə gəlincə Willi Sanyoli'nin komandası Almanya'da Avropa Çempionatına hazırlığı devam etdirir. Gürcistan millisi ilk oyununu iyunun 18-də Türkiye millisinə karşı keçirəcək. İyunun 22-sində Gürcü futbolçular Çexiya millisi ilə iyunun 26-sında isə Portugaliya ilə karşılaşacaklar. Avropa Çempionatının bütün oyunlarını Gürcistan'ın 1-ci kanalı canlı efirdə təqdim edəcək. Prezident MSK'nın qərarlarının qəbulu üçün tələb olunan 3/2-lik kvorumu tam tərkibin əksəriyyətinə indirən seçki məcəlləsində həyata keçirilən dəyişikliklərə veto qoyub. Prezident administrasiyası tərəfindən yayılmış bəyanatda yazılıb ki, dəyişikliklə MSK'da qərar qəbul etmək üçün partiyalar arasında konsensus zərurəti ləğv edilir və hakim partiya üçün praktiki olaraq tək partiyalılıq əsasında qərar qəbul etmək imkanı yaranır. Bundan başqa Prezident Antikorrupsiya Qanununda dəyişikliklər paketini imzalayıb. Hərçənd Salim Zorabişvili hesab edir ki, təqdim olunan dəyişikliklər fasad xarakterli və natamamdır. Xarici İşlər Nazirliyində Diplomatik Korpusun iştirakı ilə MSK sədri ilə görüş keçirilib. Gürcistanın diplomatik nümayəndəliklərinin rəhbərləri 2024-cü ildə keçiriləcək parlament seçkilərinin idarə olunması məsələləri ilə tanış olublar. Görüşdə nazir müavinləri Gürcistanın xaricdə akreditə olunmuş səfirləri və baş konsulları iştirak ediblər. Görüşdə xaricdə olan Gürcistan vətəndaşlarının seçkilərdə iştirak etmə prosedurlarına, seçkilərdə texnologiyalardan istifadənin üstünlükləri və MSK'nın bəyanatına görə administrasiyanın 2024-cü ilin seçkilərinin beynəlxalq standartlara uyğun keçirilməsi üçün həyata keçirdiyi layihələrə toxunulub. Müxalifət birliyinin formalaşması baş tutacaq mı? Milli Hərəkət Müxalifətin birləşməsi müqabilində müəyyən şərtlərdən danışır. Partiya vahid siyahı və birlik olacağı təqdirdə partiya nömrəsindən və siyahıdakı payından güzəşli getməyə hazır olduğunu bildirir. Müxalif əhvali ruhiyyəli siyasi qüvvələrin bir hissəsi isə məhz keçmiş iqtidar partiyasının amilinə görə ümumi müxalifət birliyi yaratmaqda təmkinli davranır və müstəqil planlar qurur. Hərçənd blokların qadağan olunması və 5%-lik seçki səddi şəraitində belə müxalifət qanadının bir hissəsi üçün hakimiyyəti dəyişməyin yolu yenə də bir neçə mərkəzin formalaşdırılmasından keçir. Xarici təsirin şəffaflığı haqqında qanun ətrafında başlayan gərgin etirazlar və yaxınlaşan parlament seçkiləri fonunda hadisələrin zorakılıq yolu ilə mümkün inkişafı ssenarisi ilə bağlı söz-söhbət getdikcə daha çox aktuallaşıb. Həm hakim komandanın, həm də müxalifətin nifrət nitqini və zorakı hərəkətləri pisləməsinə baxmayaraq, ayrı-ayrı siyasətçilərin çağırışları və insidentlər qütbləşmiş mühiti daha da gərginləşdirir. Parlament əksəriyyətinin qiymətləndirməsi Nəticəsinə görə müxalifət seçki qabağı vəziyyəti hər yolla gərginləşdirməyə çalışır. Beko Dişariya İrakli Baxtacıya qarşı işi ilə bağlı jurnalist etikası xartiyasının qərarı məlumdur. Bu haqda parlamentdə deputatın özü briefing keçirib. Beko Dişariyanın bəyanatına əsasən 2 aylık prosesdən sonra Tavari Arxinin jurnalistinin jurnalistika xartiyasının 1-ci və 11-ci prinsiplərini pozduğu müəyyən edilib. O sujetdə siyasətçinin mülkü ilə bağlı birdən çox böhtan və yalan məlumatın olduğunu bildirib. Amerikanın səfiri bugün ABŞ-Gürcistan münasibətləri və son dövrlərin dezinformasiya kampaniyası haqqında danışıb. Robin Dunningham iki tərəfdaş ölkənin tarixinin 32 ildən artıq əməkdaşlığı ehtiva etməsinə və bu dövrdə Amerika və Gürcü xalqı arasındakı əlaqənin hər zaman qarşılıqlı hörmət və yardımla xarakterizə olunmasına baxmayaraq, son vaxtlarda yanlış məlumatlar yayıldığını bildirib. Səfir bu bəyanatı Sovet yaddaşı layihəsinin inaugurasiya tədbirinin keçirildiyi İlya Universitetində verib.
Xüsusi İstintaq Xidməti tərəfindən həyata keçirilmiş təkrar istintaq və Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı əsasında polis binasında vətəndaş Vladimir Çedlişviliyə qarşı nalayiq rəftar faktı üzrə Daxili İşlər Nazirliyinin Kaxeti Polis Şöbəsinin Siğnağı rayon idarəsinin müfəttiş təhqiqatçısı saxlanılıb. İş üzrə həyata keçirilmiş istintaq zamanı müəyyən edilib ki, 2017-ci ilin mayın 15-də polis əməkdaşları Çedlişvilini inzibati qaydada saxlayaraq, onu Siğnağı polis idarəsinin binasına aparıblar və orada müfəttiş təhqiqatçı ona fiziki xəsarətlər yetirib və sözlü təhqir edib. Zorakılıq nəticəsində saxlanılan şəxs çox saylı xəsarətlər alıb. Faktla bağlı istintaq 2017-ci ildə başlayıb, paralel olaraq zərər çəkmiş Strasburg məhkəməsinə müraciət edib. Məhkəmə 2023-cü ilin dekabrın 14-də iş üzrə qərar qəbul edib və zərər çəkmiş Çedlişvili ilə bağlı Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsinin işgəncənin qeyri-insani rəftarın qadağan edilməsi pozulduğunu müəyyən edib. Gürcüstan Prokurorluğu mütəşəkkil dəstə tərəfindən vətəndaşlara məxsus külli miqdarda vəsaitin dələduzluq yolu ilə mənimsənilməsi fakt üzrə 5 nəfərə qarşı ittiham irəli sürüb. İstintaqın məlumatına əsasən təqsirləndirilən şəxslər mütəşəkkil dəstə yaradaraq və güya çox mənzilli yaşayış binası tikmək məqsədi ilə müxtəlif illərdə MMC Deluxe Development və MMC Demax Qotuanı yaradıblar. Zərər çəkənlər hər iki şirkətin bank hesablarına külli miqdarda pul köçürüblər. Buna baxmayaraq, təqsirləndirilən şəxslər binanın tikintisinin başa çatdırılmasını və alınmış yaşayış sahələrini zərər çəkmişlərin mülkiyyətinə verilməsini təmin etməyiblər. Cinayət 7 ildən 10 ilədək müddətə azadlıqdan məhrum etməni nəzərdə tutur. Dünən axşam saatlarında Tbilisidə qətl hadisəsi baş verib. Mövcud məlumata əsasən Çuğureti rayonunda qonşu soyuq silahla kişiyi öldürüb. Daxili İşlər Nazirliyinin Tbilisi Polis və Patrol Polisi İdarəsinin əməkdaşları 1962-ci il təvəllüdlü şəxsi qəsdən adam öldürmə ittihamı ilə saxlayıblar. Cinayət 15 ilə qədər həbslə cəzalandırılmağı nəzərdə tutur. İstintaqla müəyyən edilib ki, təqsirləndirilən şəxs cari ilin iyunun 13-də qarşılıqlı hissə zəminində 1975-ci il təvəllüdlü şəxsə soyuq silahla bir neçə xəsarət yetirib və hadisə yerindən qaçaraq gizlənib. Yaralı kişi aldığı xəsarətlər nəticəsində hadisə yerində dünyasını dəyişib. Hüquq mühafizə orqanlarının əməkdaşları cinayəti törədən şəxsi isti izlərlə saxlayıblar. Bu sizə 15:00 üçün çatdıracağım son xəbəri idi. Sağ olun, salamat qalın.